Salam dərsdəlilər. Mən Fəssədirs mərkəzinin Azərbaycan dili və ədəbiyyat müəllimi Türkisən Mirsəyev. Sizinlə bu gün mətn testlərinə aid qızıl qaydaların izahına baxacağıq. Siz əgər mənim onlayn həm də əyani dərslərimə qoşulmaq istəyirsinizsə, 077 598 3800 nömrəsi ilə əla qəsaxlaya bilərsiniz. Mətn testlərini işləyəndə, mətn testlərini cavablandıranda bəzi nüanslar olur ki, onlar bizə çətinlik yaradır. Mən bu gün onları izah edəcəyəm. Ümumiyyətlə sizin qarşınıza həmişə çıxıb ki, sözün poetik funksiyası, sözün informativ funksiyası və terminoloji funksiyası. Bax bu 3 dənə sizin həmişə qarşınıza çıxıb. Əksəriyyət mətnlərdə də bu var. Birinci kəlim bu anlaşları aydınlaşdıraq. Poetik deyəndə nə nəzərdə tutulur? Yəni şeir, yəni məcazi məna. İkinci, informativ məna deyəndə nə nəzərdə tutulur? Yəni gündəlik bir-birimizə verdiyimiz məlumatlar. Məsələn, mən kitab aldım, mən dəftər aldım, mən dərs oxuyuram. Bəs terminoloji məna dedikdə nə nəzərdə tutulur? terminlər. Məsələn, isim, sifət, say, əvəzlik, içməşənin adını bildirir. Bax bu bir termindir, isim sözü orda. Gəlin cümlənin daxilində mən xəbər sözünü, xəbər sözünü bir dəfə poetik funksiyada işlətmişəm, bir dəfə informativ funksiyada işlətmişəm, bir dəfə də terminoloji funksiyada işlətmişəm. Gəlin baxaq. Poetik funksiyada məcaz olacaq. Şirin xəbər Xəbər şirin ola bilər. Şirin nə olar? Çay olar, da elə deyil. Və yaxud da ki acı xəbər. Xəbər acı ola bilər, acı bibər olar. Evin başı. Evin başı ola bilərmi? Xeyr, insanın başı ola bilər. Məcazi mənadadır. Yolum başı. Yolum başı ola bilərmi? Xeyr, insanın başı olar. Bir sözü poetik funksiyada işlənəndə, söz poetik funksiyası o məcazlaşır. Poetik funksiyada işlədin deyən kimi, o dəyəgə məcazlaşdırırsınız. Sonra baxaq, informativ funksiya nədir? İnformativ funksiya sizə müəyyən bir məlumat verir və bir məna olaraq həqiqi mənada işlənir. Yəni cümlənin daxilində sözü həqiqi mənada işlətmək lazımdır. Məsələn, səf xəbər. Xəbər səf ola bilər. Doğru xəbər, xəbər doğru ola bilər. Məsələn, istinadsız xəbər isə səhv xəbər sayılır. Və yaxud da baş sözün, bayaq biz burada müzakirə elədik. Evin başı məcazi mənaddır, poetik funksiyadır, amma insanın başı var, həqiqətən də insanın başı düşünmək və hərəkət etmək üçündür. Həmçinin inəyin başı, inəyin başı da var, kərardan baxanda gözümla görə bilərəm, o da düşünüb onun hərəkət etməsi üçün vətib olan bir orqandır. Terminoloji funksiya deyəndə də cümlənin daxilində termin kimi işlədən cümlədir. Məsələn, xəbər sözünə baxın, burada xəbər cümlənin baş üzvüdür. Artıq burada hansı xəbərdən söhbət getdi? Mübtəda xəbər, təyin, tamamlıq. Baxın, o xəbərdən burada artıq söhbət getdi. Bir də sözü işarəliyir mətində. Məsələn, şirin xəbər sözüdür. Bir Bunun işləndiyi mənanı tapın və onu başqa bir mənada işlədin. Bunun işləndiyi sözün funksiyasını, mənasına gəlin baxaq. Məcazi mənada işlənib. Onu istəsəniz siz həqiqi mənada da istifadə bilərsiz. Yəni səhifə 1-ci yazırsınız ki, şirin xəbər ifadəsi məcazi mənada işlənib. 2-ci yazırsınız Onu sizcən şərtdə soruşur ki, başqa mənada istədin. Başqa mənada deyəndə qayıdıb təzəcə məcazi mənada istifadəmeyin ha. İnformativ məna ya da terminoloji mənada istifadəcəcəsiz siz onu. Məsələn, xəbər sözünü adi, həqiqi mənada cümlənin içində istədin. Səf xəbər, doğru xəbər bu şəkildə olacaq. 4-cü sual: Market müəllimlərində Ə, yəni ən çox diqqət elədiyi bir sual, sual hissəsidir, bir nüansdır. Bura diqqətli olun. Sizdən soruşur ki, məcazi mənalı, məsələn, göz sözünü məcazi mənada işlədin. Lap yaxşı. Baxın, yazırsınız şqofun gözü. Düzdür. İynənin gözü düzdür. Aş süzənin gözü əla və arxasıcında bir də nə yazırsınız? Gözdəydi. Düzdür, məcazilik var. Göz sözü məcazi mənada işlənib. Bura kimi mən sizlə razı. Amma gözdəymək frazeoloji birləşmədir. Yadınızdan çıxmasın. Mətn testlərini işləyəndə sizdən məcazi mənalı söz iseyəndə ora qəti sürətlə frazeoloji birləşmə yazmayın ha, açıq suala səhv gətiriləcək. Məzərcə mənalı sözlər yazın. Frazeoloji birləşmə, yas-sanas cavaba o bir qayda olaraq yoxlanlanda səhv götürülür. Gəlin 5-ci, 6-cı və 7-ci qızıl qaydalarımız ən əsas qaydalardan biridir. Bilirsiniz ki, imtahana bir dənə bədii üslubda olan mətn düşür, bir dənə də publisistik üslubda və onların arasına da bəzən elmi üslubda olan cümlələr daxil eləyirlər. Mən boyunuma Allah. Biz hər birimiz deyirik ki, məsələn, əgər dil müsbutdan gəlin danışaq, orada termin çox olur. Orada ə, məsələn, mürəkkəb cümlə çox olur. Məhər testi tərtib edilən bunu bilmir. Orada mürəkkəb cümlənin sayını azaldılar testi tərtib ediyəndə. Mən bu gün sizə asan qaydina mətnini müəyyənləşdirməyin, yəni bədii üslubdadır mı bu, publisistik üslubdadır mı, yoxsa elmi üslubdadır mı müəyyənləşdirməyin yolunu qeyd etmişəm. Əgər verilən mətndə hadisələr nağıl kimi danışılırsa, yəni ədəbiyyat keçənlər 3-cü qruplar bunu bilir. Orda təhciyə varsa. Məsələn, biz nənəmgirə getmişdik, Fikirlərin xatırlayır. Biz nənəm görə getmişdik. Orda gözəl, məsələn, güyün var idi. Nənəm güyündən suyu nehrəyə tökdü. Sonra nehrədən görsüz elə bir nağıl danışılır sizə. Və yadınızdan çıxmasın ki, bədii sülubdə olan mətnlərdə əsasən dialoqlardan istifadə olunur. Məsələn, yadınıza salın birinci hissə test bankında olan Leyli Həcmətli. Orda dialoq var. Orda hadisələr nağıl kimi danışılır amma publisistik üslub isə müəyyən bir hadisə ilə bağlı, baxın, qeyd etmişəm, müəyyən bir bitki ilə bağlı və ya həm də müəyyən bir heyvanla bağlı, idman növləri ilə bağlı sizə yeni məlumatlar verir. Məsələn, tenis oyunu haqqında danışır. Məsələn, tenis oyunu, voleybol oyunu haqqında belə danışır, məsəl qruplar iki yerə bölünür, ortada tor olur topu belə atırlar, topu elə atırlar. Yeni məlumatlar əgər sizə verilirsə, hadisə haqqında, bitki haqqında, heyvan haqqında sizə yeni məlumatlar verilirsə, bu da publisistik üslub sayılır. 7-ciyə gələk baxaq. Əgər bir məfhum haqqında bizə yeni məlumatlar verilirsə və burada verilən həmin məlumatlar izahatməyə əsaslanır, say, yəni izahatmə varsa burada, misal göstərmə varsa burada, misal göstərirlər, izah eləyirlər, ondan sonra yenə terminlərdən istifadə olunur. Elə bir ki, onu oxuyanda elədirsə ki, orta məktəb dərsliyi oxuyursunuz. Bu isə elm üslublu olan mətnlərdir. Yenə də bədii üslublu olan mətnlərdə məcazilikdən istifadə olunur, ondan tapa bilərsiniz. Pubistik üslubu elə bir ki, qəzet oxuyursuz. Ondan məyənnəşdirə bilərsiniz. Elm üslubunda olan mətnləri oxuyanda isə siz məsələn, elə bilin ki, orta məktəb kitablarına oxşar bir vəziyyət alınır. Elə bil ki, orta məktəb kitabları oxuyursuz. Mətn testlərimizdən hələlik qızıl qaydalarımızdan bu qədər. İnşallah bunun davamı də da olacaq. Bizi izləməyi unutmayın. Sağ olun, dəyərli izləyicilərim. Hər birinizə uğurlar.